Kafka heç vaxt evlənməmişdi. Ümumiyyətlə, Kafkanın şəxsi həyatı, münasibətləri çox qarmaqarışıq olmuşdu. Halbuki öz bədənindən utanırdı. Kafka, Felice, Milena və Dora kimi 3 qadınla ciddi münasibət qurdu. İlk sevgisi Felice ilə qarmaqarışıq bir əlaqəsi var idi. Onunla 2 dəfə nişanlanıb heç vaxt evlənməmişdi. Daha sonra evli bir qadın olan Milena ilə yazışmağa başladı və bu yazışmalar illər çəkdi. Nəhayət Polşalı bir körpə baxıcısı olan Dora ilə nişanlandı. Dora ilə münasibətləri Kafkanın ölümü ilə sona çatdı. Bu münasibətlər haqqında daha ətraflı danışası olsam, Kafka ikinci dəfə ilk nişanlandığı Felice ilə nişanını yenə də Praqada pozdu. 1917-ci ilin dekabr ayında Felice Berlindən, Kafka isə Sürixdən gəlmişdi və onlar Praqada görüşdülər. Felice'nin gedişindən dərhal sonra Kafka dostu Max Brod'un ofisinə getdi. Brod bu hadisəni belə izah edir. Elə təzə qatar yoluna getmişdi. Üzü ağ, sərt və gərilmişdi. Birdən ağlamağa başladı. Ağlamağını ilk dəfə gördüm. Bu mənzərəni heç vaxt unutmayacağam. Bu mənzərə indiyə qədər yaşadığım ən dəhşətli səhnələrdən biri idi. İşlədiyimiz yer rəsmi, həmişə toz içində, iyrənc bir yer idi. Kafka isə qatar meydanından mənim işlədiyim otağa gəldi. İş saati idi. Ərzətçilər, təqaüdçülər və onlardan şikayət edən insanlar üçün olan masamın yanındakı kiçik oturacağa yıxıldı və orada hönkür-hönkür ağlamağa başladı. Hıçqıraraq, belə bir şeyin olması dəhşətli deyil sözlərini dedi. Yanaqlarından axan göz yaşları dayanmırdı. Onu heç vaxt bu qədər çarəsiz, bu qədər dağınıq görməmişdi. Sonra Kafka gündəliyinə bir qeyd yazdı. Mən duyğusuzam. Elə bir haqsızlıq etdim ki, zavallı qıza işgəncə verirəm və işgəncə cihazını istifadə edən mənəm. 1920-ci ildə Kafka Çex yazıcı və jurnalist Milena Yesenko ilə münasibətdə olmağa başladı. Ona yazdığı məktublar daha sonra Milena'ya məktublar adı ilə çap olunmuşdu. Milena Kafkanın əsərlərini Çex dilinə çevirən qadın idi. Həmçinin tərcüməçi, jurnalist, köşə yazarı, intellektual və anarxist ruhlu bir şəxsidir. Eyni zamanda onlarla insanı Gestapodan qurtaran bir qəhrəman idi. Kafka və Milena bu tərcümələr münasibəti ilə yazışmağa başladılar. Sonra bu yazışmalar tədricən sevgiyə çevrildi. Lakin Milena sevgilərini imkansız edən evli bir qadın idi. Üstəlik Milena və Kafka fərqli şəhərlərdə yaşayırdılar. Bu ciddi vəziyyət Kafkanı dərindən sarsmışdı. Onlar yalnız 3 dəfə görüşə bilmişdilər. Üçüncüsü isə artıq Kafkanın məzarının başındaydı. Çünki Kafkanın ölümündən sonra Milena'nın günlərdir məzarın yanında gözlədiyi iddia edilir. Onlarla insanı nasistlərindən xilas etsə də özünü xilas edə bilmədi və müharibənin bitməsinə cəmi 1 il əvvəl 1944-cü ildə düşərgələrdə Milena öldürüldü. Kafkanın Dora ilə münasibətləri çox ciddi idi. Hətta Fələstində yerləşməyi və birlikdə bir restoran açmağı da düşünürdülər. İddiaya görə Dora birlikdə açacaqları bu restoranda aşpaz, Kafka isə baş qarsan olacaq idi. Lakin Kafkanın ölümü onların planlarını həyata keçirməsinə mane oldu. İnsanların onu zehni və fiziki cəhətdən iyrənc hesab edəcəyindən Kafka qorxurdu. Buna baxmayaraq onunla tanış olanlar sakit və gözəl davranış tutumuna, aydın sezilən intellektə, quru yumor hissinə malik olduğunu deyirdi. Brodun fikrincə Kafka onun tanış olduğu ən əyləncəli adam idi. Kafka dostları ilə zarafatlaşmağı sevirdi. Lakin çətin vəziyyətlərdə də dostlarına yaxşı məsləhət verə bilirdi. Broda görə Kafka cümlələrini elə qura bilirdi ki, onlar dinləyiciyə musiqi kimi səslənirdi. Brodun dediyinə görə Kafkanın əsas iki xüsusiyyəti mütləq dürüstlük və qəti vicdanlılıq idi. Kafka uşaq ikən idmana az maraq göstərsə də fiziki fəaliyyətlərə və oyunlara maraq göstərmişdir. Həftə sonlarında o və dostları uzun gəzintilərə çıxırdılar. Gəzintilərin çoxunu Kafka özü planlaşdırırdı. Yazı onun üçün çox vacib idi. Kafka ona ibadət forması adlandırmışdı. Səsə qarşı çox həssas adam idi. Sakit yerdə yazmağa üstünlük verirdi. Birinci Dünya müharibəsindən sonra Kafka Çex anarxist, antimilitarist klub millət təşkilatının bir neçə görüşündə iştirak etmişdi.
Kafka ilə eyni ibtidai və orta məktəbi etmiş Hugo Bergman sonuncu akademik ildə Kafka ilə münasibətini pozdu. Çünki deyirdi, Frans sosialist oldu, mən isə 1890-cı ildə sionist oldum. Sionizm ilə sosializmin sintezi heç vaxt mövcud olmayıb. Bergman qeyd etmişdir ki, Kafka sosializm olan dəstəyini göstərmək üçün qırmızı qərənfil taxırdı. Biraz daha keçmiş illərdən danışacaq olsam, Kafka Avstriya Macaristan imperiyasının Praqa şəhərində qədim şəhər meydanının yaxınlığında anadan olmuşdu. Ailəsi mənşəcə orta sinif əşkinaz yəhudisi idi. Anasının adı Yulia, atasının adı isə Herman olmuşdu. O dövrlərdə Alman dilli insanlar sosial cəhətdən böyük imkanlara sahib olduğundan valideynləri uşaqlarını yüksək səviyyədə Alman dilində danışmağa təşviq etmişdilər. Herman və Yulia Kafkanın 6 uşağı olmuşdu və Frans onların ən böyüyü idi. 2 qardaşı Kafkanın 7 yaşı olanda ölmüşdü. 3 bacısı isə 2-ci Dünya müharibəsi zamanı Holokostda ölmüşdülər, yəni qətliamda. Frans Kafka tərəfindən atası gücdə, sağlamlıqda, səs tonunda, natiqlikdə, özünü məmnun etməkdə, dözümlülükdə, zehni vəziyyətdə, insan təbiəti haqqındakı biliklərdə əsl Kafka kimi təsvir edilmişdi. İş günlərində hər iki valideyn evdə olmurdular. Yulia Kafka hətta gündə 12 saat işləyirdi. Nəticədə Frans Kafka uşaqlıqda böyük tənhalıq hiss etmişdi. Uşaqların tərbiyəsində əsasən mürəbbiyələr və xidmətçilər iştirak edirdi. Kafkanın atası ilə olan problemli münasibəti əksinə 100 səhifəlik Atama məktub əsərində tapmışdır. Bu əsərdə o, atasının şəxsiyyətindən dərindən təsirlənməsindən şikayətlənmişdi. Atasından fərqli olaraq anası sakit və utancaq qadın idi. Kafka ailəsinin əvvəlcə onlarla yaşayan bir xidmətçisi var idi. Buna görə də evdə elə də gözəl şərait yox idi. Ailə darısqal mənzildə yaşayırdı. Fransın otağı çox vaxt soyuq olurdu. 1913-cü ilin noyabrında ailə daha böyük mənzilə köçmüşdü. Lakin bacıları Elli və Valli artıq evlənib birinci evdən köçmüşdülər. 1914-cü ildə avqustun əvvəlində Birinci Dünya müharibəsinin başlamasından az sonra bacılar orduda olan ərləri ilə əlaqələrini itirmiş və buna görə də ikinci mənzilə ailənin yanına qayıtmışdılar. Bacılarının artıq o zaman uşaqları da vardı. Frans 31 yaşında Vallinin köhnə mənzilinə köçmüş və ilk dəfə tək başına yaşamağa başlamışdı. 1893-cü ildə ibtidai məktəbi bitirdikdən sonra ciddi təhsilin keçirildiyi dövlət gimnaziyası olan və Köhnə şəhər meydanındakı Goldskinski sarayında yerləşən Köhnə şəhər Alman gimnaziyasına qəbul olunmuş və orta təhsilini burada almağa başlamışdı. Təhsili Alman dilində aparılsa da, Kafka çex dilində də yazıb oxuyurdu. Kafka gimnaziyadakı təhsilini 8 il davam etdirmiş və yaxşı qiymətlər almışdı. Çex dilində yaxşı danışdığından tez-tez təriflənsə də, Kafkanın özü heç vaxt çex dilində səlis danışdığını düşünməmişdi. Buna baxmayaraq, hətta Alman dilində də çex aksenti ilə danışırdı. Matura imtahanlarını 1901-ci ildə vermişdi. Matura imtahanı orta məktəb təhsili alan gənclərin universitetə və ya oxşar ali təhsil müəssisələrinə davam etmək üçün keçməli olduqları bir imtahandır. 1901-ci ildə Praqada yerləşən Alman Karl Ferdinand Universitetinə qəbul olunan Kafka kimya ixtisası üzrə təhsil almağa başlamışdı. Lakin 2 həftə sonra qərarını dəyişərək hüquq təhsil almağa başladı. Bu sahə onun marağına səbəb olmasa da qarşısına geniş imkanlar açırdı. Bu isə atasını məmnun edirdi. Bundan əlavə hüquq uzun müddətli təhsil hesab edilirdi. Bu isə Kafkaya Alman dili və incəsənət tarixi dərslərinə qatılmaq şəraiti yaradırdı. Universitetdəki 2 ilində Kafka həyatında ən yaxın dostu olmuş Max Brodla tanış olmuşdu. Brod tezliklə müşahidə etmişdir ki, Kafka utancaq və az danışan olsa da, dediklərinin çoxu dərin məna kəsb edir. 1 noyabr 1907-ci ildə Kafka sığorta şirkətlərindən birində işləməyə başladı və buradakı işə 1 ilə yaxın davam etdi. Bu dövrdəki məktublaşmaları Kafkanın iş saatlarından, yəni saat 8:00-dan 18:00-a kimi işləməsindən narazı olduğunu göstərir. Belə ki, bu amil getdikcə onun üçün daha çox əhəmiyyət kəsb edən yazılarına vaxt ayırması üçün böyük çətinlik törədirdi. Kafka 15 iyul 1908-ci ildə işdən istifa etdi. 2 həftə sonra
Bohemiya Krallığındakı İşçilərin Qəza Sığortası İnstitutuna daxil olanda əsər yazmasına imkan verən yeni iş tapdı. İşi sənaye işçilərinə fərdi zərərlərdən ötürü ödənəcək kompensasiyanı müəyyənləşdirmək və araşdırmaqdan ibarət idi. Bu dövrdə iş təhlükəsizliyinə zəif diqqət yetirildiyindən barmaqları və ətrafları itirmək kimi qəzaların baş verməsi adi hal idi. Burada işlədiyi bir neçə il müddətində Sığorta İnstitutuna illik hesabatlar yazırdı. Müdürləri Kafkanın hesabatlarından razı qalmışdılar. Kafka işini adətən gündüz saat 2-də bitirirdi. Buna görə də ədəbi yaradıcılıq üçün çox vaxt qalırdı. Kafkanın atası isə oğlunun ailənin mağazasını təhvil alacağını gözləyirdi. Bu dövrlərdə Kafka vejeterian olmuşdu. 1915-ci ildə isə Kafka 1-ci Dünya müharibəsində xidmət üçün orduya çağırılmışdı. Lakin Kafkanın Sığorta İnstitutundakı işverənləri onun dövlət qulluğunda olduğunu əsaslandıraraq buna mane olmuşdular. Kafka orduya qatılmaq üçün yenidən cəhd etmiş, lakin 1917-ci ildə ona vərəm diaqnozu qoyulduğundan orduya qəbul olunmamışdı. Kafka ilk romanını 1912-ci ildə yazdı. Romanın birinci fəsli Ocaqçı hekayəsi idi və bu bölüm 1913-cü ildə ayrıca bir hekayə şəklində nəşr olundu. Kafka tamamlaya bilmədiyi bu əsərinə İtmiş Adam adını qoysa da, Brod Kafkanın ölümündən sonra onu Amerika adı ilə nəşr etdirmişdi. Kafka romanını yazarkən Amerikaya mühacirət etmiş qohumlarının təcrübələrindən istifadə etmişdi. Gündəliyinə görə qəsr romanı üzərində işləməyə 11 iyun 1914-cü ildə qərar vermişdi. Lakin romanı yazmağa 27 yanvar 1922-ci ildə başlamışdı. Əsərin baş qəhrəmanı yerölçən idi. Naməlum səbəblər üzündən kəndi idarə edən qəsrə daxil olmağa icazə ala bilmirdi. Qaranlıq üslubda işlənmiş romanın əsas mövzuları yadlaşma, bürokratiya, şəxsin sistemə qarşı dayanarkən çəkdiyi sonsuz əziyyət, əldə edilməz məqsəd üçün aparılan boş və ümidsiz mübarizədir. 1917-ci ilin avqustunda isə Kafkaya vərəm diaqnozu qoyulmuş və Kafka Bohemiyanın Suraya kəndinə köçmüşdü. Burada bacısı Otto'la yeznəsi Karl Hermann'ın fermasında işləyirdi. 1924-cü ilin martında Kafkanın səhhəti pisləşmiş, buna görə də Berlindən Praqaya qayıtmalı olmuşdu. Burada ailəsi, xüsusilə bacısı Otto'la onun qayğısına qalmışdı. Kafka müalicə məqsədi ilə Kirlingdə həkim Hoffmanın sanatoriumuna getmiş və 3 iyun 1924-cü ildə burada vəfat etmişdi. Ölüm səbəbi aclıq idi. Kafkanın boğazının vəziyyəti ona rahat yemək yeməsinə mane olurdu və parenteral nutrisiya hələ mövcud olmadığından onu bəsləmək mümkün değildi. Ölüm döşəyində ikən boğazının bağlanıb heç nə yeyə bilməməsindən əvvəl yazmağa başladığı azlıq sənətçisi hekayəsi üzərində dəyişikliklər aparmışdı. Kafka nəşr olunmuş və ya olunmamış əsərlərini dostu Max Brod'a buraxmış və ondan ölümündən sonra bütün əsərlərini məhv etməsini istəmişdi. Kafkanın əsərləri Brod tərəfindən nəşr olunmağa başladıqdan sonra böyük diqqət çəkməyə və müsbət rəylər almağa başladı. Brod Kafkanın dəftərlərini xronoloji sıra ilə düzməkdə çətinlik çəkirdi. Problem o idi ki, Kafka tez-tez kitabın müxtəlif hissələrini müxtəlif vaxtlarda yazırdı. Bəzən ortadan yazırdı, bəzən isə sondan. Brod Kafkanın tamamlanmamış əsərlərinin çoxunu çapa vermişdi. Məsələn, Kafka Məhkəmə romanının bəzi fəsillərini nömrələməmiş və tamamlamamışdır. Eyni şəkildə Qəsr romanının bəzi cümlələrini tamamlamamış, bəzi hissələrini anlaşılmaz saxlamışdı. Bu onun şəhərə birinci gəlişi. Bundan qabaq bulvarda ad qoy böyük əriş. Sıxır yenə problem və məişət. Rayondakı ailəsinə pul lazım dəhşət. O da gəlib